Yaxşı eləmişəm, əcəb eləmişəm, dədanın çörəyini miymişəm, yaxşı eləyib tökəlmişəm, get uç. Ətməyə köklük yaraşır. Zamınız paxılınızdan desiniz. Ay bala, figuram yaxşıdır. Yaxşı köklənmişəm, mağa köklük yaraşır, ay bala. Bəlkə kiminsi nəfsi çəkir. Aa, get ulan azabda. Ha, bunun bir dənə, bir kilosu 60 qəpikdir. Yağdır, ömür bulayı evdə. Get opan az. Bəlkə kimsə nəfsi çəkir. Get sürüş az. Nəfsini itlər yisin sənin. Nəfsin az sənin zırt olsun. Get uç az başımdan az. Axmağın bir axmaq. Get içində məşğul ol. Nəfsi çəkir. 60 qəpik də 11 kilosu. Evdə yemaq pişirmirsiniz mi? Yemaq yemirsiniz mi? Əlində mələtə qalmış telefonunu sat get al da. Yağdır, duzdur da. Nə var? 3 dənə şey qatırım. 60 qəpikli xabıdır. Yağdır, möcüzə qardalı yağdır. Duzdur, bir içindikdə duz töksən da. Nə nəfs istəyir ona? Sənin nəfsini it yesin. Öl gəbər yerə gir. Heç sağ çıxma. Bəlkə kimsin nəfsi keçdi. Get parkda 60-50 qəpiyə satırlar. Bir papu boyda torbanı 50 qəpiyə satırlar. Ha parkda qardan. Gel evdə yi da. Ha bunlar da 2 manatdır kilosu. 2 manat. 2 manatın yoxdursa öl yerə gir. Töpürüm sənin sıfatına. Mənə heç nəfsim keçmir işi. Keçəndə qardaş, əlimin əziyyətimlə, bəhrəmlə, iş görürəm, işə gedirəm, gəlirəm, alıram, yiyirəm. Mən heç kimin işinə də göz qoymuram. Kimsə nəsə, ay bala, mənim də telefonum var. Mən də girib İnstagrama, TikToka baxıram da. Mən də görürəm, cəmaat filan şey yiyir, cəmaat gecə gündüz kavab yiyir. Mən hər gün kavab mı yiyirəm? Arva, Allahın neyməti, evimdə qabağın kədə pişirmişəm. Mənim anamın əlində telefon var. Baxır da TikToka. Heç bir şey nəfsin keçirmi? Yox, keçmir bizim nəfsin. Keçəndə də Allah şükür. Alırıq, yiyirik. Gedin, alın, yiyin. 500 manatlıq telefon alıb, o mangol əlinə alıb işlətə bilirsən. Bəs, 2 manatlıq nar ala bilmirsən. Boynu yerə soxum sənin.